Bakı, Sumqayıt, Gəncə, Lənkəran istisna olmaqla digər şəhərlərdə yaşayış yerini icazə ilə tərk etmək sistemi ləğv olunur. Bunu Nazirlər Kabinetinin mətbuat katibi İbrahim Məmmədov operativ qərargahın briefingində deyib. Dövlət qurumlarının fəaliyyəti tam bərpa olunur. Bulvar və parklara giriş bərpa olunur. Digər rayonlara gediş-gəliş bərpa olunur. Bütün sahələr üzrə bütün fərdi ticarət obyektlərinin fəaliyyəti bərpa olunur. Bu qaydalar qeyd olunan şəhərlər xaric bütün ölkəyə aiddir. Bakıda restoranların fəaliyyəti qadağandır və SMS icazələr qüvvədədir. Eyni zamanda 65 yaşdan yuxarı şəxslər çölə çıxması qərarı qüvvədədir. Lakin ola bilsin ki, mayın 11-dən sonra yumşaldılma haqqında qərar qəbul olsun. O bildirib ki, Bakı, Sumqayıt, Abşeron, Gəncə, Lənkəran şəhərlərindən digər regionlardan hərəkət qadağandır.